First of all, congratulations on your first world medal. You've had an incredible day beating multiple world medalist Nagayama. Can you tell us about this contest? 아슨다 이틀에 지나면 요 코이드 디아나 나가야마는 특실이한다. 어즈만 쪽주반이든 와 디딤 이틀에 지나면 요 코이드 특급 도와주마클라즘도 바시게 되시나. 어즈만 쪽주반든 와 특등 어즈미 조사했음 쪽주리한 웃돔. It was a very tense bronze medal contest for you, obviously going into golden score. How did you deal with that pressure? 하민 오이드만스는 대련 매치 토플랑신다 쥬라시미시디 예나 비르빔즌 펜트레린 비르빔즌 girişlerini bilirdik deyənə. Ona görə biraz çətin oldu. Həm onun üçün, həm mənim üçün. Yəni, moment düşdü, yoruldu. Məndə ki, fənd girəndə əks fənd elədim. Yəni, çox sevinirəm. Has your performance today confirmed a place in the Olympic Games? Bundan əvvəl Avropa çempionatında oje olimpiada üçün xalımı götürmüşdüm. Sadəcə burada 2 dənə görüş keçmək lazım idi ki, yerimi bərkidim. Amma çox şükür, 2 dənə görüş üçün gəlmişdim, oje üçüncü yerəm. Yəni, çox şükür, yəni. And this is your first senior world medal. How are you feeling? Çox şadam. Yəni bu sevinci başa sala bilmərəm də. Yəni bu elə sevincdir ki, gərək nə bilim belə danışıqla başa salınması sevinci deyil də. Yəni çox xoşbəxtəm yəni bu gün. Yəni minnətdaram yücə Allah'a. Well, thank you very much and once again congratulations. Thank you very much.